Salam, Kanal 3-ün efirində xəbərlərə baxırsınız. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Mehman Hüseynova qarşı irəli sürülmüş ittihamlar götürülməlidir. Dunya Mijatoviç. Bakıda parking və energetik içkilərin qiyməti artırıldı. Şəhid ailələrinə indiyədək ödənilən məbləğ açıqlandı. Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Dunya Mijatoviç yanvarın 7-sində Azərbaycanın Xarici İşlər Naziri müavini Mahmud Məmmədquliyevlə telefon söhbətində Mehman Hüseynovun işi ilə bağlı danışıb. O bildirib ki, Mehman Hüseynova qarşı irəli sürülmüş ittihamlar dərhal götürülməlidir. Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Dunya Mijatoviç yanvarın 7-sində Azərbaycanın Xarici İşlər Nazirinin müavini Mahmud Məmmədquliyevlə telefon söhbətində Mehman Hüseynovun həbsxanada ona qarşı yeni ittihamlar irəli sürüldüyünə etiraz olaraq acılıq edən blogerin işi ilə bağlı danışıb. Mən nazir müavininə dedim ki, hakimiyyət dekabrın 26-sında Mehman Hüseynova qarşı irəli sürülmüş ittihamları onun üzərindən götürməlidir. Qeyd etdim ki, hakimiyyət Mehman Hüseynova lazımi tibbi yardım göstərməlidir. Onun vəziyyəti olduqca narahatlıq doğurur. Bu səbəbdən onun mülki xəstəxanaya köçürülməsi lazımdır ki, zəruri tibbi yardım ala bilsin. Ümid edirəm ki, Azərbaycan hakimiyyəti insan hüquqları sahəsində öz öhdəliklərinə əməl edəcək. Mən Mehman Hüseynovun işində irəliləyişin olmasını, hakimiyyət və vətəndaş cəmiyyəti ilə konstruktiv dialoqun davam etməsi üçün yaxın aylarda Azərbaycana səfərimi səbirsizliklə gözləyirəm. Komissarın Avropa Şurasının saytında yayılan bəyanatda bu cür deyilir. Azərbaycanın tanınmış kino rejissoru Rüstəm İbrahimbəyə bloger Mehman Hüseynovla bağlı Azərbaycan prezidentinə müraciət edib. Rüstəm İbrahimbəyov qeyd edib ki, dövlətçiliyin əsasını dağıdan korrupsiyaya qarşı mübarizə edən gəncin məhv edilməsi yol verilməzdir. Azərbaycanın tanınmış kino rejissoru Rüstəm İbrahimbəyov bloger Mehman Hüseynovla bağlı Azərbaycan prezidentinə müraciət edib. Müraciətində deyilir. Nə etməli? Bundan sonra necə yaşamalı? Əgər sənin gözlərinin qarşısında bir gənci vicdanlı, düzgün və ləyaqətli olduğuna görə ölmə sürükləyirlərsə, 80 yaşlı Əkrəm Əyrisliyə qarşı sayıqlama cinayət işi qaldırılırsa, deməli, bizi keçmişimizlə haqq hesaba çəkirlər. Mehman Hüseynovu ölmə sürükləyirlərsə, demək ki, bizim gələcəyimizi də məhv edirlər. Artıq proses geriyə dönməz xarakter alır. Uşaqlarımızın gələcəkdə normal həyat yaşaya bilməsi üçün bugün ən yaxşıları məhv etməməliyik. Bir əsr öncə bütün şərq üçün azadlıq və ədalət nümunəsi olan ölkədə özünü bizim dövlətçiliyin əsasını dağıdan korrupsiyaya qarşı mübarizəyə həsr etmiş gəncin məhv edilməsi yol verilməzdir, deyə İbrahimbəyov bildirib. Jim Yong Kim Dünya Bankının prezidenti vəzifəsindən istefa verib. Bankın baş icra rəsmisi olan Kristalina Georgieva fevralın 1-dən prezidentin vəzifələrini icra etməyə başlayacaq. Jim Yong Kim Dünya Bankının prezidenti vəzifəsindən istefa verdi. Bankın yanvarın 7-sində bildirdiyinə görə 59 yaşlı Kim bir şirkətdə çalışacaq, inkişaf etməkdə olan ölkələrə infrastruktur sərmayələrinin artırılmasına diqqət ayıracaq. Bu gözlənilməz istefanın səbəbi açıqlanmayıb. Kim vəzifədə 6 il qalmışdı. O, 2020-ci ildə getməli idi. 2017-ci ildə daha 5 il müddətində sədr seçilmişdi. Bankın baş icra rəsmisi olan Kristalina Georgieva fevralın 1-dən prezidentin vəzifələrini icra etməyə başlayacaq. Dünya Bankının başçısı adətən Amerikalı, Beynəlxalq Valyuta Fondunun direktoru isə Avropalı olur. Ancaq bəzi ölkələr yeni yaranan bazarlardan təmsilçi seçilməsini istəyirlər. Ümumilikdə 9531 şəhid hərbi qulluqçunun vərəsələrinin birdəfəlik ödəmə almaq hüququ müəyyən olunub ki, onlardan 3100 şəhid hərbi qulluqçunun vərəsələrinə 11000 manat birdəfəlik ödəniş həyata keçirilib. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Fazil Talbov bildirib. Ümumilikdə 9531 şəhid hərbi qulluqçunun vərəsələrinin birdəfəlik ödəmə almaq hüququ müəyyən olunub ki, onlardan 3100 şəhid hərbi qulluqçunun vərəsələrinə 11000 manat birdəfəlik ödəniş həyata keçirilib. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Fazil Talbov bildirib. Fazil Talbovun sözlərinə görə 3100 şəhid hərbi qulluqçunun 4200 vərəsəsinə 11000 manat birdəfəlik ödəniş edilib. Şöbə müdiri qeyd edib ki, qalan
6431 şəhid hərbi qulluqçunun vərəsələrinə də bu il ərzində ödənişin verilməsi nəzərdə tutulub. Şikayətçi vərəsələrə gəldikdə qurum rəsmisi deyib ki, onlardan bəziləri Nazirliyin rəsmi saytındakı axtarışı düzgün etmədiklərinə görə problemlə qarşılaşıblar. Ötən il bəzi şikayətçilərin müraciətləri araşdırılarkən müəyyən olunub ki, Nazirliyin rəsmi saytındakı birdəfəlik ödəmə bölməsində yanlış sorğu axtarış etdikləri üçün bölmədə birdəfəlik ödəmə almaq hüquqlarının olmadığı qeydi çıxıb. Əslində isə onların birdəfəlik ödəmə almaq hüquqları var və həmin vərəsələrə də bu barədə məlumat verilib. Amma ümumilikdə onların sayı o qədər də çox deyil. Bakıda parkinq qiymətləri 2 dəfə qaldırıldı. Bakı Şəhər İcra Hakimiyyətindən alınaraq Bakı Nəqliyyat Agentliyinin ixtiyarına verilmiş parkinqlərdə bu ildən qiymətlər 2 dəfə artırılıb. Kəskin qiymət artımı energetik içkilərdən də yan keçməyib. Bakı Şəhər İcra Hakimiyyətindən alınaraq Bakı Nəqliyyat Agentliyinin ixtiyarına verilmiş parkinqlərdə bu ildən qiymətlər 2 dəfə artırılıb. Məsələn, Bakıda Qış Parkında yerləşən parkinqdə bir avtomobil üçün aylıq abunə haqqı 30 manatdan 60 manata qaldırılıb. Hökumət evi yaxınlığında isə parkinqdə aylıq abunə haqqı artıq 40 manat deyil, 80 manatdır. Sürücülər artıq sosial şəbəkələrdə üsyan etməyə başlayıblar. Müxtəlif qruplarda bu barədə yazan sürücülər Bakı Nəqliyyat Agentliyinin bu qərarını heç nə ilə izah etmədiyini bildiriblər. Bu arada energetik içkilərin də qiymətində kəskin artım qeydə alınıb. Artıq marketlərdə qiymətlər dəyişdirilir. Hazırda bazarda xüsusi pay sahibi olan energetik içkilərin qiymətində kəskin artım müşahidə edilir. Qeyd edək ki, Azərbaycanda istehsal olunan alkoqollu, alkoqolsuz energetik içkilər aksiz vergisinə cəlb edilib. Vergi məcəlləsinin 190-cı maddəsinə edilən əlavəyə əsasən energetik içkilərin hər litrinə 2 manat aksiz vergisi tutulur. Bu mallara görə aksizin məbləği aksiz dərəcəsi ilə həmin malların faktiki həcminin hasilinə tətbiq edilməklə hesablanır. Azərbaycan Xalq Cəbhəsi Partiyası rəyasət heyətinin üzvü 3 il həbsdə saxlandıqdan sonra azadlığa çıxmasına 2 gün qalmış haqqında yeni cinayət işi başlanan Məmməd İbrahimə verilmiş ittiham üzrə məhkəmə istintaqı tamamlanıb. Yanvarın 8-də Suraxanı rayon məhkəməsində hakim Ceyhun Qədimovun sədrliyi ilə keçirilən məhkəmə iclasında dövlət ittihamçısı çıxış edib və Məmməd İbrahimə yenidən 6 ay iş istəyib. Azərbaycan Xalq Cəbhəsi rəyasət heyətinin üzvü 3 il həbsdə saxlandıqdan sonra azadlığa çıxmasına 2 gün qalmış haqqında yeni cinayət işi başlanan Məmməd İbrahimə verilmiş ittiham üzrə məhkəmə istintaqı tamamlanıb. Yanvarın 8-də Suraxanı rayon məhkəməsində hakim Ceyhun Qədimovun sədrliyi ilə keçirilən məhkəmə iclasında dövlət ittihamçısı çıxış edib. Prokuror bildirib ki, Məmməd İbrahimə qarşı cinayət məcəlləsinin 317-1.2 maddəsi ilə irəli sürülən ittiham məhkəmədə sübuta yetirilib. Onun fikrincə, bıçağın döşəyin içinə cəza çəkmə müəssisəsinin əməkdaşları tərəfindən qoyulması haqda Məmməd İbrahimin dedikləri əsassızdır. Dövlət ittihamçısı iddia edib ki, Məmməd İbrahimin cəza çəkmə müəssisəsinin əməkdaşları ilə münasibətləri normal olub. Onlar belə addım atmazdılar. Prokuror çıxışının sonunda Məmməd İbrahimə 6 ay 2 gün azadlıqdan məhrum etmə cəzası verilməsini istəyib. Bildirib ki, 2 gün onun əvvəlki 3 illik cəzasından çəkilməmiş müddətdir. Xatırladaq ki, Məmməd İbrahim 2015-ci il sentyabrın 29-undan həbsdədir. O, 3 nəfəri döyməkdə ittiham olunaraq cinayət məcəlləsinin 221.2.2 maddəsi ilə 3 il azadlıqdan məhrum edilib. 2018-ci il sentyabrın 27-sində Ədliyyə Nazirliyinin İstintaq İdarəsinin onun barəsində cinayət məcəlləsinin 317-1.2 maddəsi ilə yenidən cinayət işi başlandığı elan edildi. Yasama rayon məhkəməsinin qərarı ilə haqqında 2 ay müddətinə həbs qəti imkan tədbiri seçilən Məmməd İbrahim Bakı İstintaq Təcridxanasında saxlanılır. Bu saatlıq bu qədər. Sağ olun.